Salam aziz izleyiciler, salam aziz dostlar, hoş gördük. Bugün stüdyomuzun konağı, Rusya talışlarının lideri, Rusya prezidenti yanında milletler arası Şura'nın üzvü İsmail Şabanov'dur. Salam İsmail Müellim. Salam Zabir Bey. İsmail Müellim, bugünkü söhbətimizin mövzusu Ermənistan ve Azerbaycan arasında Ermənistan tarafın Tavuş, Azerbaycan tarafın Tovuz rayonu arasında giden münaqişələr, döyüşlər barəsindədir. Sizcə nə baş verir? Nə baş verməyə deyəndə bizdə yəni məlumat var axır. Artıq vaxta yazılıb. Ayın 13-də, yıl ayının 13-də Azərbaycan və Ermənistan arasında hərbi toqquşma baş verir. Və bu hərbi toqquşma nəticəsində bizdə əldə olunmuş rəsmi məlumata görə 11 nəfər Azərbaycan hərbi qulluqçusu, yüksək səviyyəli ofisiyerlər, zabitlər tələf olub. Ermənistan tərəfində isə 6 nəfər. Bizdə belə bir rəsmi məlumat var. Məsələnin əsas mahiyyəti, yəni maraqlı hissəsi olur ki, bu toqquşma Qarabağda yox, yəni Qarabağ zonasında yox. Bu Qarabağdan kənarda olan, yəni Azərbaycan tərəfinin Tovuz rayonu və Ermənistanın Tavuş vilayəti arasında bu 30 kilometrlik bir koridorda baş verir. Mən deyərdim ki, həmin koridor ki var, bu Azərbaycan üçün daha mühümdür, yəni Azərbaycan iqtisadiyyatını nəzərdə alaq, daha mühümdür nəinki bu Qarabağın sərhədləri. Çünki bu sərhəd boyunda Azərbaycanın ən mühüm enerji koridoru oradan keçir, transport koridoru oradan keçir, istər neft, istər qaz, istər transport koridorları oradan keçir və Gürcistan və Türkiyə qədər. Odur, Azərbaycan tərəfi buna çox böyük reaksiya verdi və biz nəticədə gördük ki, burada çox ciddi atışma oldu həqiqətən də və biz nəticədə gördük ki, bu müharibə ki var, bu toqquşma ki oldu, bu toqquşmalar nəticəsində hər iki tərəf bir-birinə qarşı raket zərbələri indirməsi ilə hədəf qorxu gəldilər. Yəni, Ermənistan hədələdi ki, bir gecə bir su anbarını vuracaq. Azərbaycan hədələdi Ermənistanda atom stansiyasını vuracaq və təbii ki, regionun və dünyanın böyük dövlətləri bu konfliktə reaksiya verirlər. Biz sizlə şahid olduq ki, Azərbaycan Hərbi Naziri Mavini Türkiyə səfər elədi, Türkiyənin prezidenti və Hərbi Naziri bayanat verdilər. Və Erdoğan açıq dedi ki, Ermənistan alını başına yamalıdır. Hətta Erdoğan öz çıxışında qeyd elədi ki, bunun arxasında digər dövlətlər dayanıb. Yəqin bilməlisiniz ki, Türkiyə tərəfi öz hərbi qırıcı təyyarələrini qaldırdı. Düzdür, öz sərhədləri boyu, amma qaldırdı. Bir işarə kimi bir nəsə demək istədi bundan. Və bilməlisiniz ki, Rusiya dövləti, yəni Rusiyanın prezidenti Vladimir Vladimirovich Putin hərbi hazırlıq üçün əmr verdi ölkədə. Bütün ölkənin bütün mühüm hərbi dairələri hərbi hazırlıq keçirir, ələlxüsus Qafqaz üzrə və Cənub hərbi qüvvələr. Eyni zamanda Xəzər dəniz flotiliyası da öz hazırlığını keçirir.
Bütün bunlara biz bakanda ve böyle bir neticeye gelirik ki, gelmek olar ki, ben bir ekspert gibi fikrimi deyirəm sadece olarak. Böyle bir kanaate geldim ki, artık Qarabağ problemi, yani Qarabağda olan bu müharibə, konflikt, Azerbaycan ve Ermənistan çerçevesinden qırağa çıxdı. Çıxdı artık. Azerbaycan ve Ermənistan asla olmayarak bu regionun ve dünyanın büyük devletleri nazaratıyla keçdi. Artık situasiyanı Azerbaycan ve Ermənistan yok. Orada olan situasiyanı regionun büyük devletleri idare edecek. Bu faktor. Siz bu onu gösterir ki, bu onu daha doğrusu bu Tovuz'da olan atışma onu gösterdi ki, regionda sülh ve eminamanlık baş tutmadı. Alınmadı da. Yazıca gelir mi? Yani ki hatta bizim özümüzde de Avrupa'nın ve dünyanın bazı merkezlerinden xayiş olundu. Məsləhətlər olundu ki, biz de kömək eləyək, regionda sülhü qərar eləyək. Yani Ermənistan, Azerbaycan arasında, xalqlar arasında bir sülhü qərar eləyək ki, ve bu dövlətlər özlerini saxlayabilsin. Siz de şahitsiniz. Yani bizim tamaşaçılarımız da şahiddir ki, ister mən, ister Ali Kramboli liderlerden bu məsələyə girişdi ve biz çalışdı ki, ermənileri de cəlb edin bu proseslere ve bir sülh yaradaq regionda. Azerbaycan tarafı bize sağ ol demək əvəzində hala üstelik başladılar bizi kıskanmağa da. Dalımızca neler demediler. Siz bunu şahidisiniz. Ama bugün bakın ne baş verdi Qafqazda. Bugün artık region devletleri ve dünya, benim aldığım malumata göre, axır dünyada böyle bir kanaata geldiler ki, regionda, Qafqazda sülh mümkün değil. Yani bu Qafqazda bu müstəqil devletler sülhe layık değiller ve bunların müstəqilliyi xalqlar için, orada yaşayan xalqlar için büyük bir tehlikeye sebep oldular. Ben 2-3 gündür ben Avrupa'nın güçlü merkezleriyle alaka sağlayıram. Onlar böyle bir kanaati geldiler. Artık Qafqaz Respublikaları nəinki müstəqilli xalqlar için tehlikesi təmin edə bilmirlər. Hatta öz xalqları için bir tehlikeye dönüblər. Siz fikir verin ki, her iki xalq, istər Azerbaycan olsun, istər Erməni olsun, yüksək səviyyədə, dövlət başçıları səviyyəsində bir-birlərini təhkir edirlər, bir-birlərinə ölüm arzulurlar. Bir-birlərinə təbliğatı aparırlar ki, bir-birini öldürmək üçün onların deputatlarına baxalar. Bir-birinə koronavirus, nə bilim, nə bir axmaqma şeylərlə hədəlirlər bir-birini. Dünya bakır buna. Ve sizce sözünüzü, ümumiyyətlə sizin nəzərinizce, siz bu konfliktdə, bu döyüşdə, dünyada, beynəlxalq alamda ölkələr tərəfindən hansı ölkəyə daha çox dəstək gördünüz? Ermənistan yoxsa Azərbaycana? Siz gözəl bir sual verdiniz mənə. İcazə verin, əlbəttə ki, mən istəməzdim bunu deməyə. İyul ayının 6-sında. İyul ayının 6-sında mənə elə Türkiyənin öz məşhur televiziyasından zəng gələndir. Yəqin ki, Türkiyənin qabaqda gələn proseslərdən xəbəri var idi. Mənə zəng gəlib 3 sual verdilər mənə. Suallardan biri bu idi ki, yəni bu yaxın gələcəkdə ola bilsin ki, Rusiya və Türkiyə arasında gərginlik yaransın və bu gərginlik səbəbi nə ola bilər? Bu bir. İkinci sual oldu ki, yaxın vaxtlarda Türkiyə, Azərbaycan və Ermənistan arasında toquşma baş verə bilər. Bu mümkün, sizcə mümkün deyə yox. Üçüncü sual da o idi ki, pandemiya dövründə Azərbaycanda dövlət çevrilişi mümkün deyə yox. Altısında fikirləşin, iyul ayının altısında. Üstündə neçə gün keçdi, bu baş verdi də. Başta bir hafta keçdi, belə mi? Bir hafta, belə. Bəli, sizi bu, mən onlara cavab verdim. Sizin niyə bunu istədiyirəm? Mən orada suallara cavab verdim ki, bu, bu Azərbaycanla Ermənistan arasında bu daqavurnoy bu müharibə mümkün deyil. Çünki Paşinyanda o planlama şey yoxdur. Sarksiyana baxma. Onu Sarksiyana para bilərdi.
Ama o planlamacı Paşinyan da yoktu. Paşinyan zayıftı yani bir formalaşmış bir devlet başçı gibi. Eğer bu dagavurunu olmasa, eğer bu muharebe formasında olsa Azerbaycan uduzabilir. Sebebi de başa saldım. Çünkü bütün Avrupa devletleri Ermenistan'a destek olacak. Ve nice görürsünüz. Gördünüz mü? Amerika birinci günü senatörleri ve diğer Avrupa devletlerinden hatta benim olduğum malumatı göre Türkiye'nin özünde destek geldi Ermenistan'a. Fakat lazım olsa sana gösterebilirim. Yani biz bunu öğreniriz, bu prosesi biz öğreniriz ve görürüz ki bu Azerbaycan'ı çokları Azerbaycan'ı agresör ederlerdi bu işte. Düşünüz mü? O da bu da siz bakın da bunun neticesine bakın. Uduzmadı yani eğer bu muharebede hani hiçbir torpak alınmamış, hiçbir adım alınmamış ve yüksek seviyeli generalin ölümü böyle özü bir mağlubiyetti. Bu problemdi. Bəli, biz indi o arada da size sual verecek. İsmail Məlim, sizce bu hadiseler regionda, yani sizin sözünüzden elə çıxır ki, siz dediniz ki, demek Qafqazda olan dövlətlər orada yaşayan əhalinin təhlükəsizliyini və sülh şəraitdə firavan yaşamağını təmin edə bilmirlər. Adamın ağlına belə bir sual gəlir. Yəni bu hadisələr regionda ciddi dəyişikliklərə səbəb ola bilərmi? Bəli. Yəni ki bu dəqiqdir mən sizə deyim. Kim istəyir xoşuna gəlsin, gəlməsin, mən bir ekspert kimi fikrimi deyirəm. Ola bilsin kimisə xoşuna gəlməsin. Bu artık karar kabuldur, kabul olup gəti. Artık sübut olunur ki, hamısı bilir ki, Qafqaz çok ince məsələdir. Qafqazda vəziyyət ağırdır. Bu gəlib böyük bir konflikte çıxara bilər. Və hamısı gəti qərara kabul olunub, artık Qafqazda bu müstəqillik xalqlar üçün bir bədbəxtliyə gətirib çıxarır. Fəlakətə çıxarır. Şübhəsiz ki, böyük dəyişikliklər olacaq. Ve bu uzak bir dövrde olmayacak, yakın bir dövrde olacak. Bana öyle gelir ki, nihayet büyük devletler, o devletler ki, devletçili medeniyeti var, devletçili formalaşır, adetenelleri var. Bu devlet regiona sahip çıkacak ve bu halklar arasında bu düşmeciliğe son koyulacak. Yakın bir vakti. Ve ben bu fırsatdan istifade edeyim sizin sözünüze kuvvet. Ben fırsatı istedim, öz Talış halkımız ziyalarına deyirəm. Fitne fasada gitmeyin. Boş boş bu çayxana tabiqatlarına uymayın. Siz özünüz görürsünüz ki, eğer benim çıkışlarımı izleyirsiniz, eğer 6 ay bundan qabaq, 2 ay bundan qabaq elədiyim çıkışlarımı yadınıza salın. Bugünkü günlər fərqləndirin. Baxın, benim sözümdə səhv var mı? Mən sizə dedim, get-gedə çətinləşəcək. Öz gününüzü ağlayın. Talışın balaları bugünleri anadan olan körpələrə, naminə, öz xalqınız için çalışın. Alınmadı. Sizin istediğiniz, dediğiniz bu dövlətlər alınmadı. Ve inandırım sizi, Allah'a hamd olsun, gündən günə pis olacak, felaket olacak, büyük müharibələr olacak ve acılıq olacak. Vəziyyəti ancaq hamısı özün çalışmalıdır. Talışı da Talışdan başqa kömək edən olmamalıdır. Bugünləri Talış xalqının talihi onun ziyanların məsuliyyət daşıyır. Talış ziyanları məsuliyyət daşıyır. Sabah deməsinlər ki, bizə demədilər. Əgər biz bir xalq kimi formalaşarıqsa, onda biz öz xalqımızı idarə edə bilərik, vəziyyətdən çıxara bilərik. Yox, əgər biz onu edə bilməsək, bizim xalq gedib burada bunun üçün, onun üçün müharibələrdə ölüb, ancaq analarımız ölüler karşılayacak. Burada lazımsız yerlerde vuruşturacaklar ve meyitler kabul edecekler. Neyse ki bugünleri kabul edirlər. Hayk edin. Benim sözüm hakkında düzgün danış, fikirleşkin. Ola bilsin. Kimse benden razılaşmır. Evi yoktu ama fikirleşkin. Ben harada düz deyirəm ya yok. Ve netice çıkarız sözün. Evet, çok sağ olun İsmail Məllim. Elbette ki aydın meseledir ki orada olan bəzi təşkilatlar və bəzi insanları, ziyalı adlandırdığım insanları hökumət bu işdə istifadə edəcək. Bu suallara da biz birazdan sonra vaxt olsa inşallah qaydarıq. Azərbaycan və Ermənistan hakimiyyətləri bu hadisələrdən
necə istifadə edə bildilər? Yəni, özlərinin xeyrinə, hakimiyyətlərinin xeyrinə. Əlbəttə ki, bunlar situativ nə deyirlər? Bunlar istifadə edilir özləri üçün müvəqqəti. Əlbəttə ki, Azərbaycanda yəni, ölkədə vəziyyət gərgin idi. Hələ indi də gərgin idi. Əlbəttə ki, Azərbaycan hakimiyyəti böyük məharətlə, onların təcrübəsi gözəldir, yaxşı, onların təcrübələri var. Onlar bunu özləri üçün istifadə edirlər. Bu patriotizmlə, zəndən bu talpanın özü, yəni bu talpa keçirmişdi, bu süni idi. Və biz görürdük də çoxu o idarə edənlər dövlət təhlükəsizlik xidməti orqanlarının adamları idi və qəşəklə iştirak elədilər, apardılar. Onların çatışmayan bir orada cəhdi vardı ki, onlar çoxu bilindi də, gərək bilinməyəydi. Onlar çox dövlət təhlükəsizlik. Onlar onları tanıdılar, amma oyunu apardılar, qəşək idarə elədilər. Eyni zamanda həmin formada da Ermənistan, Kakras Paşinyanın üstünə Ermənistanda yavaş-yavaş yetişirdi. Yəni bu narazılıq yetişirdi. Paşinyan da bunu məharətlə istifadə elədi. Bütün bu narazılıqları tökdülər bu müharibənin boynuna. Fəsirədən çıxdılar. Amma mən sizə bir söz deyim, bir məsələ deyim. Azərbaycanda o generalın məsələsində məsələ. Allah rəhmət eləsin. Bəli, mən o suala gəlmək istəyirdim. Polad Həşimov, Allah rəhmət eləsin, hamısı tərifləyir. Deyirlər, çox imanlı insan olub. Bizə indi bu xəbərlər çatır. Mən istərdim ki, bu arada sizə deyim sualı. Siz məni qabaqladınız. İsmail müəllim, bu necə ola bilər ki, müharibə vaxtı generalitet öldürülür ştab qarşıq bir yerdə? Yəni, bu arada, yəni, bu kimin əli var burada, ola bilər, sizin izahınız bizim üçün çox maraqlıdır. Buyurun. Tövbəli, mən də öyrəndim o adam haqqında. Mənim öz şəxsi məlumatımdır bu. Mən işlimə görə o çox gözəl insan olub, çox yaxşı insan olub. Yəni, əskərlərə çox hürmətlə yanaşıb, həm də ki, dedə ki, qəşən peşəkar olub, yaxşı hərbiçi olub. Yəni, onun haqqında mən heç kəsdə pis söz işitmədim, hamısını tərifləyir. Yəni, bu çox belə təcrübli bir məsələdir, ya. Yəni, Azərbaycanda bu xarakter bir iş döyür, çox az adam belədir. Bu, tez bir zamanda böyük hürmətə malikdir, qazanır. Armiyada, yəni ki, hərbidə bunun yüksək səviyyədə hürməti var. Bu, yəni, belədir də faktudur. Bəli, bəli, bəli. Biz necə var, onu deyirik biz özümüzdə. Bu insan, bizdə olan məlumata görə, orada böyük bir mühüm əməliyyat keçirməli idi. Orada. Amma, bildiyiniz kimi, bu adam orada öldürüldü. Məsələ ondadır ki, bu adam Allah rəhmət eləsin əlbəttə, Allah cəmi şəhidə rəhmət eləsin. Amma bu adamın öldürülməsi özü çox şübhəlidir. Bildiyiniz kimi, bu adam ümumiyyətlə bu əməliyyatdan sonra qayıtmalı idi Bakıya. Qayıtmalı idi Bakıda. Bakıda lider olmalı idi. Lider olmalı idi, Azərbaycanda siyasi vəziyyəti dəyişməli idi bu adam. Bu cür idarə olunurdu proses. Yəni, hakimiyyəti dəyişməli idi. Düzdür, mən öz fikrimi bu haqda danışırdım, mən dedim... Yəni, hərbi çevirilişdə. Bəli, hərbi çeviriliş eləməli idi. Mən əlbəttə ki, bu, Azərbaycan bu biraz çətin məsələdir. Amma, gördünüz mü, bu əməliyyat başlanmış, aradan götürürlər. Yəni, mən haqlı idim, mən deyəndə ki, bu mümkündür. Deməli, mənim fikrim, mən bilirdim də. Bunu indi necə elədilər, bu ki, kəşfiyyatın yüksək səviyyədə orqanların öz işidir, onlar yəqin bilirlər. Bu, bəzi-bəzi fikirlər var. Həmbədə biz öz bildiyimizi deyirik. Yəni, dövlət orqanlarının özü də yaxşı bilir. Özü biz dərinə getmək məsləddir. Bu cürə, Allah rəhmət eləsin əlbəttə. Ona görə o par buraxıldı Bakıda. Bakıda o par buraxıldı ki, yəni sakitçilə olsun. Deməli, bu versiya var ki, bəli, bu insan bu cür bütün gözəl xüsusiyyətlərinlə bir yerdə bu hökumət üçün, yəni, mühüm, ciddi bir maniyə idi. Ona görə ki, insanlar onu sevirdi, yaxşı insan idi, təmiz insan idi. Ola bilsin, bu da sizin versiyanızdır.
Ve bununla da yanaşı, biz bilirik ki, həmin gecə, ki general öldürülən gün onun gecəsi, sonraki gəldi gecə ki, insanlar çıxdılar, yüz minlərlə insan çıxdılar, özü əl-axsa cavanlar. Və müharibə, Qarabağ, döyüş, biz əmir gözləyirik şuarları ilə çıxdılar küçələrə. Bunun müqabilində ölkə prezidenti iki gün sonra, bir gün sonra, yəni onu da qeyd edim ki, o həm də o generalın demək mərasimində, dəfn mərasimində gedib iştirak eləmədi. Heç onun mələ bilən mənə rast gəlmədi, bəlkə kimsə deyə bilər, onun adını da dilinə gətirmədi. Bütün bunlar hamısı ciddi siqnallardır və nəyəsə insana xəbər verir. Və bununla da yanaşı insanları o mitingdə onların tələblərini sonrası İlham Əliyev təhqir elədi, onların vətənpərvərliyinə güldü, onları pis sözlərlə adlandırdı və dedi ki, cəmi 100, o qədər insanlardan cəmi 150 nəfər sən demə müharibəyə hazır imiş və bununla da Azərbaycan insanlarını, yəni vətəndaşları onun ölkə prezidenti təhqir elədi. Bu barədə siz fikriniz? Bilirsiniz, İlham Əliyev dövlət başçısıdır, o şübhəsiz ki, o məlumatlı adamdır. Din artıq. Mən heç şübhələ bilirəm ki, onun məlumatı olub, lazımı qədər. O bilir kim haqqında nə deyir. Amma mən sizə deyim ki, düzdür o, biz o xalqı yaxşı tanıyır da, dövlət başı xalqını yaxşı tanıyır. İlham Əliyevin orada o 150 nəfər deməklə, əlbəttə ki, bunu dövlət başçı sözü deməz. Mən özüm təcrübləndim. Bizim çox adam onu o sözü öz beynində traktavat edir. Başqa bir mənədə, amma sanıl dedi, İlham Əliyev tamam başqa fikirdə onu dedi. İlham Əliyev bilirdi ki, bu xalq kimin arxasında gedir. Ona görə onu dedi, onu şeylədi. Çünki bu udar, bu qurba, bu zərbə onun üçün hazırlanmışdı. Ona görə bunu dedik. Yəni ki, siz kimsiniz? Bu, ona görə söz istəyir. Aydın məsələdir ki, yəni Azərbaycan xalqı görürsünüz də, o insanlar çıxdılar. Biz keçən verilişimizdə Zahirəddin İbrahim ilə bu barədə söhbətlədik. Təkrarən qayıtmaq istəyirəm. İnsanlar çıxmışlar, Qarabağ, Qarabağ. Yəni, müharibə, döyüş biz hazırıq. Və bunu görən ölkə rəhbəri xalqla birləşmək əvəzinə belə deyək də, xalqı həvəs vermək əvəzində xalqı təhqir elədi və görünür ki, İlham Əliyevin yeganə düşməni Azərbaycan xalqıdır. Mən buna qəti şübhə eləyəm. Və sizcə, bütün bu siyasi proseslərdə, bütün bu bir prezident kimi, bir ölkə rəhbəri kimi İlham Əliyev prosesləri nə təhər idarə edə bilir və nə təhər buna qadirdir? Prosesləri idarə İlham Əliyev eləmir. Proseslər idarə olunur qıraq qüvvələr tərəfindən. Amma o, siz gördünüz də, indi o Talibanın əlində Türkiyə bayrağı ilə parlamenti girmək. Gördünüz də, yəni. Bəli. Bu, onu göstərir ki, yəni bu Talibə hələ özü yetişmir. Türkiyə bayrağı ilə bu parlamentin içində girmək, tələb eləmək, nə bilim, özdə ki, orada bu şey edilmək, Fars, Türk, nə bilim, Rusun düşməni, axmaq şeylər dinləri. Bu Talibən kütlədir də bu hələ yetişməyib. Siz bunların bir danışılığına bir baxın. Necə dedik? Fars, Rus, Erməni. Rus, Fars, Erməni, bunlar Türkün düşməni. Bu adamlar var. Kizdə ki, bu Qarabağ deyirsiniz. Mən sizə bir söz deyim, İlham Əliyev yaxşı bilir ki, Azərbaycanda sülhün alternativi yoxdur Qarabağda. Mən sizə deyim, əgər orada böyük bir, yəni orada artıq ucu çıxıb vəziyyət, əgər orada müharibə baş verirsə, o müharibə artıq erməni-Azərbaycan müharibəsi olmayacaq. Mən bunu Rusiya televiziyasında 3 il bundan qabaq demişim, artıq o müharibə olacaq böyük dövlətlərin təsir altında, regional müharibə olacaq o. Yadınızda sağlayın, heç kəs Xəzər dənizinə NATO-nu bıraxmaz. Bu qırmızı xəttdir. Bunu Türkiyə də başa düşür, bunu İran da başa düşür, bunu Rusiya da başa düşür, bunu Amerika da başa düşür. Bu axmaq-axmaq söhbətlər gəlirlər, üzr istəyirəm.
bunların hiç əsası yoxdur. İlham Əliyev de yaxşı bilir ki, yəni Qarabağda müharibə olsa, bunun udarı ona dəyəcək. Onda o Rus demiş ki, instinkt samasakrayının ne çok güclüdür. Özünü necə dediler? İnstinkt özünü korumak. Özünü korumak. İnstinkti onda çok güclüdür. O da o bu oyuna gitmeye korkur. Hem de ki yaxşı da bilir ki, eğer o Türkiye ile çok ciddi yakınlaşma geçse, hele Türkiye özünü başlayacak. O da onun geçen başına düşmanıdır. O ki kaldı. Ama bu meselelerde, son zamanlarda burada bu bakıram fırsatdan istifade edilir, bu milletçiler başını kaldırırlar. Ve bu ura patriotizmi yönetirler milletçiliğe. Bu da ki, ben buradan haberdar edilirim. Bu heç vaxt yaxşılığı getirip çarpmayacak. Mən hatta, mənim məlumat çatdı ki, hatta gelip ucu bu milletçilik proseslerinden bu tanışlara karşı başlığında istifade edilmeye. Artık bizim aktivisti tutmasınlar ki. Bəli, o arada size sual vermek istedim. Yaxşıca dediniz. Tamaşaçılara çatdırım ki, o bizim faalın adı Aslan Qurbanovdur. Aslında ben onunla heç bir əlaqam olmuyum. Sözün əslindən aslında. Ona göre yok ki, ben nesel. Ne laf olur? Ne işte? Yok, olmuyor. Yani tanımamışam bu adamı. Ama görüyorum ki, insanlar da bizlere bakırlar. Ona 4 ay iş veriblər. Ve onun üstüne de madde koyublar ki, sen OTV kollektivi ile, OTV ile əməkdaşlıq eləmişsən. Ve bu OTV'ye bakmasan, ben onun evinde çalış bayrağı çıxdığı için ona separatçı damğası vurublar ve onu 4 ay. Bilmirəm, əgər belə bir məcəllə, cinayet məcəlləsi Azərbaycanda yoxdursa, mən xahiş edərdim onların hüquqşünaslarından bu məcəlləni özlərinin cinayet məcəlləsinə daxil eləsinlər ki, və başqa insanlar başa düşsünlər ki, bunlar cinayet məcəlləsidir, bunları pozmaq olmaz. Zabillə danışmaq cinayətdir. OTV'nin YouTube kanalına bakmak cinayetdir ve talış bayrağını evinde saklamak cinayetdir. Bütün bunları üçün de təsdiq ve təsbit edib yazırsınız cinayet məcəllərində. Sizce Zahirə müəllim deyirəm, üzr istəyirəm, İsmail müəllim. Sizce bu bütün bu hadiselerin fonunda Azərbaycanda klanlar arasında karşı durma nə dərəcədə, hansı məcraya çata bilər? Yəni bu klanlar arasında bu ən böyük bəla budur Azərbaycan üçün. Klan müharibələri, qarşıdurması. Bəli, klanlar arası müharibə orada çoxdan gedir. Bildiyiniz kimi Ramiz Mehdiyevin öz dəstəsi, Paşayevlərin dəstəsi, İlham Əli orada hərbiçilər ümumiyyətlə Türkiyə nəzarətindədir. Orada klanlar arasında müharibə gedir. Mən size bir söz deyim. Son zamanlarda bu Elvan Mamadiyarov'un işten çıxarılması məsələsi yanında sanmak istəyirəm. Orada prezident özüdür ki, baxıram ki, xaricilər naziri yoxdur. Cəmat hamısı işlədir, ama naziri yoxdur. Bu nazirə zəng edilir, naziri deyir ki, evdə nəsə işin var. Evdə işləyirəm. Hə, də metlaq qoyur, nəmin evində metlaq qoyur. Yox, ya onların dediyinə indi axı pandemiya dövrüdür. O baş nazirdir. Ya o evden işləyir. Ha da ha. Başa düşdünüz. Yani bildim. Məsələn onda dedi ki, Elvan Mamadiyarov xarici işlər naziridir. O elə belə sadə bir adam deyil. Onun dünyada çox ciddi bağlantıları var. Və onun məlumatı çox güclüdür. Mən bunu deyirəm, yəni o tanış ziyalılar ki var. Bəli. Qulaqlarını da açsın, gözlərini də qulaq açsınlar. Ve özü düşünsünler. Ola bilsin biz yalan danışırız. Özleri, beyinlerini xuda salıb düşünsünler. Bu Elvan Mamadiyarov çok malumatlı adamdır. Ve onun dünyada gedən proseslerden haberi var. Elvan Mamadiyarov evinde oturup özü. O bilir ki, Azerbaycan'da yani Tovuz'da başlanan müharibə hardan başlanır, harda qurtaracaq. Bu gözəl bunu bilir. Ve bu oyunlarda kimlerin alı var? O da bunu yaxşı bilirdi. O da Elvan Mamadiyarov yavaş yavaş özünü koydu qırağa. Yani benimki kurtardı. Çok ayrılıklı iş gördü. Düşünüz mü? Yani ki benimki kurtardı. Yani mesela orada kabinet nazirinde onun kimi ağlı olan yoktu da başa bilirdi. Bəli, bəli, beni ağlı yani meselesi bundan sonra kim başka nazirlerden o cür hareket edecekler. O özü getdi daha doğrusu. Tabii bravo onu getdi de. Yani görüş. Bu bildiğin ki oylar başlanır. Artık
bu çətinləşir vəziyyət. O da o qaldı qırağa mədəni formada. Solda əvvəlki sualda yəni klanlar arasında qarşılaşma. Ha bu klanlar məsələsi də. O niyə bunu elədi? Gördü ki artıq daxildə o acından ölən oppozisiya yox, müxalifət yox. Daxildə güclü müxalifət yerlər yetişir. Klanlardan, pulu ilə, imkanı ilə və əlaqələri ilə. Əgər qabaq, məsəl üçün o marginal adamlar idi küçələrdə. Ama indi isə maşın adamlar yetişir. Müxalifət daxildən müxalifət yetişir. Seçim etmək vaxtı gəlib yetişir. O da seçim nədir? Və Azərbaycanın da ki talihi küçədə xalq cəbhəsi yox. Mən sizə söz verirəm. İnanın mənə. Qulaq asın mənə. Müsavat yox. Xalq cəbhəsi yox. Bunlar boş şeydir. Azərbaycan dövlətinin talihi xarici qüvvələr və daxili güclü müxalifət mərkəzlər həll edəcək. İndi kim hara seçmin elədi? Bu həmişə belə olub əlbəttə ki, mən çox istərdim ki, bir şeyi də sizin diqqətinizi çatdırın. Bu barədə siz 200 kəlmə desəniz yaxşı olar. Bu Azərbaycan xalqı üçün bütün bu problemləri yaradan İlham Əliyev olduğu halda bunu bilirik də bu heç kim üçün sihir deyil. Hətta dünyaya təzə gələn körpələr də bunu bilir. Amma bununla belə insanlar mitingdə gördük. Bir dəfə İlham Əliyevə istifasını tələb eləmədilər. Hərçənd ki bütün bu problemlərin həlli əgər onlar istəyirlərsə öz ölkələrində problemləri həll olunsun. Birinci növbədə istifa olmalıdır və islahatlar olmalıdır. Ondan sonra oturub masa arxasında bu işləri həll eləmək olar. Sizcə bu necədir məsələdir? Ümumiyyətlə bizim hamımız üçün də maraqlı idi. Bütün dinləyicilər üçün, bütün tamaşaçılar üçün kim baxırdı maraqlı idi ki bu talpa çıxıb şəhərə qışqırırlar, hay, bağır, bizi Qarabağa göndərin, müharibə eləmək istəyirik. Amma bunların içində heç kəs tələb eləmir prezidentin istifasını. Maraqlıdır. Nəyə görə bunlar, əgər o buyda talpa hansı ki bunu ölkənin sistemli oppozisiyası, müxalifatı bu qədər əhali çıxarda bilmir, amma bunlar azad çıxıb, şəhərdə hərəkət edirlər, parlamenti küçələrdə sındırırlar, Türkiyə bayrağı ilə ora daxil olurlar, bunlara maneçə edən yoxdur, amma bunların heç birisi ölkə başçısının, yəni bu ölkədə gedən proseslərin, səbəbkarın İlham Əliyevin istifasını tələb eləmirlər. Niyə? Mən elə gəlir ki, səbəblərdən biri budur ki, xalqın içində nə tamamlıq kompleksi var. Yəni burada hər şey süni idarə olunmalıdır. Tapşırıq olunmalıdır, təşkil olunmalıdır. Orada da ki, yəni gördüyünüz kimi faktı ki, bu yanına görünürdü ki, bütün proseslər idarə olunurdu. Hər yerdə açıq aydın, yəni ki, harada imkan verilmişdi, o imkanlar fürsət çərçivəsində hərəkət edirlər. Bu da onlardan heç kəs qorxusundan deyə bilmirdi ki, prezidentin istifasını tələb edə bilmirdi. Bilirlər ki, bu sözü deyən kimi, hüquq orqanları, polislər tərəfindən onlar qovulacaq. Və ikinci maraqlı tərəf o idi ki, bu adam dedi ki, cənab prezident bizi Qarabağ müharibəsinə əmr elə gedək. Amma bu müharibəyə getmək, yəni artillerin qabağına getməyə qorxurlar. Amma polisin qabağına getməyə qorxurlar, yəni prezidentin istifasını. Bəli, həm də ki, İsmail müəllim, bu kütlə elə bir hərəkatdır ki, elə bir qüvvədir ki, kütləni həmişə idarə etmək lazımdır. Və kütləni idarə eləyən hər hansı bir ölkədə ağıllı ziyalılar, demək liderlər, qabaqda gedənlər əgər varsa, biz bunu elə uzağa getməyək. Elə Ermənistanın, elə Gürcistanın nümunəsində bunu gördük. Bəli, kütlənin qabağına getdilər və kütləni doğru yola yönəltdilər. Məsələ bundadır. Və Azərbaycan da bunu göstərdi ki, kütlənin bu cür özünü aparmaqlığı, yəni spontanlı deyirlər də, birdən, qəflətən çıxdılar ay və Azərbaycanda bir daha sübut olundu ki, Azərbaycanda qəhrəmanlıq da icazəlidir. Bəli, icazəli. Yəni, icazəli qəhrəmanlıqdır. Yəni, getsin, xalq dursun ayağa, nəsə dəyişsin, bunun iqtidarında xalq deyil. Bununla da yanaşı, əlbəttə ki, biz yenə də xalqı
təhqir edənləri xalqın ünvanına, yəni bir ölkə rəhbəri kimi pis söz deyən bir prezidenti dəstəkləməkdən həmişə ki biz uzaq olmuşuq və bildiririk ki bütün bu Azərbaycanın başına gələn bu bəlalarda birbaşa günahkar Əliyev və onun tayfasıdır. İsmail müəllim, sizcə İranın mövqeyi Azərbaycanda necədir və sizin fikrinizcə bu necə görünür, gözə çarpır? Bu sualı iki səbəbə olur. İranın mövqeyi Azərbaycanda bildiyiniz kimi İranın mövqeyi Azərbaycanın özündə zəifdir. Düzdür, İran orada çalışır ciddi indirlərin əliyinə nəsə edəsin, təbliğat taparsın, öz mədəniyyətini, yəni əslində İran mədəniyyətidir, orada saxlasın, amma biz görürük ki, Türkiyə İranı sıxışdıra bilib. O, yəni burada böyük bir ağıl lazımdır ki, yəni əsas Şiyə alimləri türmələrdədir. Və çalışırlar ki, hətta böyük günləri iş görürlər ki, Azərbaycan şiəliyi, yəni İran şiəliyindən ayırsınlar. Bunu da ki, az çoxdan nail ola bilirlər. Günləri Azərbaycanda gözə görünən dini xadimlər bu vaxtda güclü iş görürlər və nəsə əldə edə biliblər. Hətta şiəlinin öz içində, şiələrin içində İrana qarşı nifrətlər var. Bu məlumdur, bu gizli deyil. İran əsas qoruyan, İran mədəniyyətini qoruyan, şiəliyi qoruyan əsas regionlardan biri Talışlardır da. Çünki Talışlar özü İran idi, Talışlar həm dil, həm mədəniyyət, həm tarix, həm necə deyirlər, mentalitet. Elə Talışlara qarşı olan əsas davleniyalar yoxdur, təsirlər, elə səbəbi də budur. Çalışırlar ki, ayrısınlar, görmürsən, Talışlar, bəs edir, Talışlar qədim türklərdir, bəs edir, Talış dili qədim türklərdir, bu türk dilidir, bu yalan planları qoşurlar ki, yəni avam kütləni inandıra bilsinlər. Bu birinci isə, ikinci isə İranın regionda, yəni vəziyyəti, İranın regiona baxışı. İran regionu güclü dövlətlərindən biridir və İran Qafqaza çox həssasdır. Bildiyiniz kimi İran baxmayaraq yaxın şərqdə at oynadır, amma Qafqazda gözü bağlamıb İran. İranın sadəcə olaraq İranın Rusiya dövləti ilə sazişləri var və İran Rusiya dövləti ilə danışıqlar var ki, yəni, Rusiya dövləti imkan verməz ki, Qafqazda İrana qarşı nəsə adımlar atılsın. Amma buna baxmayaraq, şəxsən mən bilirəm, ələl-xüsus Azərbaycandan İrana qarşı çoxlu düşmənçilik adımlar atılıb. Bunu İran da bilir, bu da ki, sir deyil. Amma İran artıq zamanlar Qafqaza qayıdır. Qafqaza qayıdır və öz təsirini bərpa etmək istəyir və əminəm olacaq bu. Temboli, ələl xüsus indi Qafqazda vəziyyət gərginləşir, yəqin bilirsiniz. Artıq dünyanın böyük qlobal oyunçuları, yəni artıq saatin əqrəbi kimi döndəriblər, bu dünyada gedən gedişatın, proseslərin əqrəbini döndəriblər Qafqaza. Bu seyir deyil ki, artıq, yəni Cəbhət-ül-Nusra terrorçuları artıq Azərbaycana gəlib. Artıq yerləşdirilməyib, bəzi məlumatlar var. Burada böyük müharibələr ola bilər. Yəni, bu, bildiyiniz kimi, İranın Qafqazda çoxlu, 300 kilometrə yaxın sərhədi var. İran buna göz yuma bilməz. Əlbəttə ki, burada böyük hazırlıqlar gedir. Mən əminəm ki, İran öz hazırlığını, yəni lazımlı formada görür və İran qırağa qalmaz. İran Qafqazda Rusiya ilə bircə iş görür, Rusiya ilə yəni bir formada... Yəni razılıqlı, qarşılıqlı razılaşma ilə. Razılıqlı adımlar atacaq. Çünki bildiyiniz kimi Bakı şəhəri, istər Lənkəran Talışlar olsun, istər Bakı şəhəri,
Xəzərin ətrafında yerləşir. Yəni NATO-nun Xəzər dənizinə girməyi, Azərbaycana girməyi bu həm Rusiya üçün, həm İran üçün təhlükədir. Bütün bunları nəzərə alaraq bu iki dövlət birgə tədbirlər görür. İcazə versəydiniz, mən Türkiyə haqqında deyərdim. Türkiyə haqqında sizə sual verəcəyəm. Aydın məsələdir, siz bəzi şeyləri dediniz. Şərqin aslanı olan İran barəsində, bu bizim fəxarətimizdir. Biz bundan fəxr edirik, ona görə biz də İranıyıq. Həm də bizim, biz o necə deyirlər, bir millət, iki dövlət, amma biz talışlar çox belə çəkinmədən, usanmadan deyə bilərik ki, biz bir millət, üç dövlətik. Yəni, talışlar İran və Rusiya. Ona görə ki, bütün bu üç dövlət. Avropa mədəniyyəti. Bəli. Sizcə o hələ keçməmiş Türkiyəyə və Rusiyaya o terrorçuları Azərbaycana sizcə kim yerləşdirir? Yəni Zəbbət At-Nusranın terrorçularını, yəni Suriyadan gətirib Azərbaycana bunları kim yerləşdirir? Bu barədə tamaşaçılara desən. Qafqazda oyunçular çoxdur, amma əsas oyunçular 3 dənədir. Bu İran, Rusiya və Türkiyə. Mən bayaq dediyim kimi İran, Rusiya farvatırdı bu oyunda. Yəni birgədir, amma Türkiyə əlbəttə ki öz oyununu aparır. Londonla razılaşdırır, İngiltərə ilə razılaşır. Bütün proseslər İngiltərə ilə razılaşır. Və Türkiyə daha doğrusu həqiqəti İngilisdəndir. İngiltərənin necə deyirlər razılaşması ilə hərəkətini aparır. Və bütün bu terrorçuların istər İngil olsun, istər digər terrorçuların günləri meydana çıxmağında elə əsas səbəbkardır. Əsas səbəb də Avropa dövlətlərinin, yəni İngilislərin bu planlarıdır və bu planları da bildiyiniz kimi Türkiyənin əli ilə həyata keçirilir. Yəqin vaxt gəlib çatıb Qafqazda bu oyunları aparmaq, çünki bunun da səbəbi var. Bunların, yəni Avropanın böyük dövlətlərin əsas məqsədi İstər Rusiyanın, istər İran üçün yeni problemlər yaratmaqdır. Heç şübhə yoxdur ki, artıq Rusiyanın Ukrayna tərəfində, sərhədlərində də qızışdırılır. Və eyni zamanda Qafqazda da qızışdırılır. Bu həm İran üçün, həm Rusiya üçün problemdir. İran üçün də, çünki İranın həm Qafqaz... Və sizcə, üzr istəyirəm, bu çox belə qızıq verən məsələdir söhbətdə. Ona görə mən sizin söhbətinizə müdaxilə eləmək məcburiyyətində qaldım. Sizcə onlar, yəni bu Cəbbət At-Nusra, yəni bu İGİL, bunlar əgər Azərbaycanda fəaliyyətə başlasalar, belə bu cür əgər söhbət gedirsə, İran və Rusiya bunlarla nə cür mübarizə aparacaq? Başa çıxan adam bilir ki, bu dəqiqə dünyada ən təcrübəli mütəxəssislər, yəni terrorla mübarizə aparanlarda ən təcrübəli iki dövlət var. Biri Rusiyadır, biri İran. Yəni bu iki dövlət daim bu terrorla mübarizə aparır. Bunlar əvvəlcə öz sərhədlərində, sonra da kənarda Suriyada mübarizə aparır və çox gözəl də bunlar mübarizəni aparırlar. Və əlbəttə ki, bunlar bizim regionda da bunu çox yüksək səviyyə aparacaqlar və bunlara əlbəttə ki, bu mübarizəni aparmaqda əsas bunların ittifak, əsas bunların necə deyirlər, arxası tanışlar ola bilər. Dayaq nöqtəsi. Tanışlar hər iki dövlətə sadiqdir və tanışlar həmişə sülh uğrunda, əminamanlıq uğrunda biz heç vaxt terror tərəfdarı olmamışıq. Heç şübhəsiz ki, biz bu işdə indi də iştirak edirik Suriyada da və Azərbaycanda da ki, biz çox ciddi tədbir görərik. Çünki bizim həyat masalımızdır. Yadınızdan çıxarmayın ki, terrorçuların əsas məqsədi bilavasitə talışları sıradan çıxartmaqdır. Mən istəyirəm ki, bizim talışlar bizə diqqətlə qulaq assın. Bunların əsas məqsədi talışlara qarşı. Bəli. Talışları sıradan çıxartmaq. Talışlar üçün problemi yaratmaq. Düzdür Ermənistanın, çünki Ermənistan çox, çoxdan hazırlanıb buna. Bu müharibəyə çoxdan hazırlanıb. Bunlarda informasiya var.
Ermenistan çok Ermenistan çok güçlü adamlar kabul edir. Onlar hariçten artık dövüşçüler çağırılır, memlükler. Ama Talışlar da buna hazır olmalı. Onların esas niyeti yani İran senetlerinde olan Talışları sıradan çıkartmaktı. İnşallah Allah Teala Allah'ın kömeğiyle onlar öz arzularına çatabilmezler ve hiç galat edebilmezler. Biz bu işte öz haklı mübarizemizi aparırız ve biz mazlumuz, biz zulümkarla mübarizə apararız. Allah Teala demişim mazlumların yanındadır. İlham Əliyev vurğulayıb öz çıxışında demək bunu açıq aşkar deyib də ki, bizim əsas müttəfiqlərimiz Türkiyə, ABŞ və Britaniyadır. Əlbəttə. Bayaq dediyim kimi əlbəttə. Onların tapışırılığı yerinə yetirilir və onların da ki, əsas məqsədi artıq neft qurtarır. Bilirsiniz də. Artıq neft qurtarır. Ve o neftin hiç bu dəqiqə qiyməti de yoktu. İndi bu dəqiqə Azərbaycan yani Qafqaz Avropa üçün hiç başka bir necə deyirlər belə bir qiymətli bir rol oynamır. İndi onların əsas məqsədi Azərbaycanı öz niyyətləri üçün, məqsədləri üçün istifadə etmək. Məsəl üçün nə? Onların əsas məqsədi Azərbaycanı nefti qutarır və sonra bu ərazini İran və Rusiyaya qarşı istifadə etməkdir. Terrorçuların əliyinə. Onlar da ki, buna nail olacaqlar, olmaq istəyirlər. Amma Allah qoysa, inşallah biz buna yol verməliyik. İsmail müəllim, bu hadisələr Türkiyə və Rusiya münasibətlərini hansı müstəriyə gətirə bilər, sizə çatdıra bilər? Mənə elə gəlir ki, Türkiyə dövlətçilikdə onların təcrübəsi var. Onların tarixdə təcrübələri çoxdur. Onlar yaxşı bilir ki, Rusiya ilə müharibə etməyin nəticəsi nəyə gəlir çıxır. Mən istəyirəm, bizim tamaşaçılar bu məsələdə məni diqqətlə qulaq asınlar. 91-ci ildə, yəni 90-cı ildə istiri təzə dağılanda şəxsən Rusiya dövlətini dağıtmaq və sabitliyi pozmaq üçün Türkiyənin rolu böyük oldu. Çünki Türkiyənin də ki, Avropa dövlətləri, İngilizlər buna yönəltmişdilər. Yəni, Rusiyada olan terrorçular Türkiyə tərəfindən həm maliyyələşdirilirdi, həm onlar ki, şərait qurulmuşdu, onlar gedib Türkiyədə normal istirahat edə bilirdilər, yaralanlar gedib müalicə edə bilirdilər. Bunu Rusiyada yaxşı tanıyırlar. Amma gördünüz ki, Rusiya dövləti Putin gələndən sonra Rusiya dövləti özünü saxlaya bildi və barpa oldu, tez bir zamanda barpa oldu. Bunu Rusiyada yaddan çıxartmadılar, Rusiya bunu qəşən başa düşür. Və odur ki, Türkiyə də bunu bildi ki, bu dövlətlə müharibə etmək olmaz. Əgər kimsə müharibə edərsə, bu dövlət uduzacaq. Yəqin düzdür, Türkiyə öz oyunu üçün nəyəsə cəhd edəcək, amma mən inanmıram ki, Rusiya dövləti ilə onlar konkret, yəni radikal bir radikal formada atlaşın, yəni körasınlar. Hələ mən iqtisadiyyatı qoyum bir qırağa. Hələ mən adı bir siyasətdə deyirəm. Yəni Rusiya ilə əlaqəni körramaq Türkiyənin özü üçün çox baha başa gələcək. Məhz buna görə də mənə elə gəlir ki, Türkiyə xırda bir məsələlərlə də razılaşa bilər. Məsəl üçün Naxçıvanla razılaşa bilər. Vaxt artıq danışıqlar gedir. Türkiyə deyirəm, üzr istəyirəm. Türkiyə barada sualın cavabını aldıq və Rusiya barada da kifayət qədər dediniz. İsrail bu hadisələrdə özünü kifayət qədər soyuq apardı. Yəni elə bil ki, bu işlərdən biraz uzaqdır və hətta bəzi Avigdor Yeskin. O hətta Azərbaycanın tənqid elədi bu işlərdə, bu hadisələrə görə. Bu nədən xəbər verir? Yəni İsrail ilə Azərbaycan arasında soyuqlaşma gedir. İsrail bəlkə də dünyada yeganə dövlətdir ki, İsrail
ancak ve ancak öz maraqlarını düşünür. İsrail'in bütün dostluğu da, yoldaşlığı da, ne bileyim neyi de neyi de, hamısı dostluk naminesi. O öz maraqlar naminesidir. Ve iyi mi? Sahibi interesi yeni. Bəli, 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 bəli. Dostluğu için. İsrail için ne dost? Fakat Azerbaycan hara İsrail'e? Azerbaycan İsrail'e neyse dost olabilir? Ben başımı çıkmış. Bu siz bu. İsrail'in maraqı olabilir. O maraqlar da ki, ebedi değil. Yani siyasetçiler başa düşmelidir ki, maraqlar ebedi değil. Bu maraqları haradasa kimse istifadə edir. Ama ben görürüm ki, İsrail de hissedirdi. İsrail, çünkü onlar dünyanın gedişatında onların rolu var. Onlar da bilir ki, ülke artık vaxtdır. Azerbaycan'dan götürdükleri götürdüler. Ne lazım istifadə edildiler. Ve artık lazımdır ki, yani bu stavkanı değiştirmek. Stavkanı değiştirmek lazımdır. Bu da ki biz, elbette ki bu benim fikrimdir. Bu da ki bir Azerbaycan'da bu son müharibada gördük de. Elbette ki bu İsrail'in rolunu biz gördük. Herhalde bana öyle gelir ki İsrail'in bu müharibada İsrail-Ermenistan amaçtaşlığı ortada var idi. Bunun biz neticesini gördük. Yani bu amaçtaşlık olmasaydı yani uçan dronlar düşebilmezdi. Bu benim öz fikrimdir. Ola bilsin, onda evet. Böyle bir sual ortaya gelir. Sizce bu hadiselerin bir merkezden idare olunması ona göre ki hem bu tarafta hem o tarafta yani karşı taraflarda garb yönlü yani siyasetçilerin dayakları möhkemdir var. Bəli, bu da var. Çok şey var. Çok şey olabilir. Ama ben bunu bile ben fikirləşirəm ki son zamanlarda məsələn o axırıncı müharibədə yani İsrail'in rolünü biz gördük, müəyyən formada, bu benim fikrimdir. Yani o Azerbaycan İsrail'le dostu, ne bileyim nedir? Bunu Benjamin Netanyahu İlham Aliyev'in yüzüne dedi ki, siz bizim için maraqlı değilsiniz, de neft. Nefti biz her yerden alabiliriz. Bizim için Azerbaycan bir şeyle maraqlıdır ki, İran'ın sərhədidir ki, biz bu torpalarda İran'a karşı istifadə edə bilək. Bunun yüzüne dedi. Eğer bu yoksa biz sen ne edirik? Yani bu faktor da. Belə çıxır ki Azerbaycan çok əsir vəziyyətindədir. Çok rəzil vəziyyətindədir. Bir yadıma gəlir, mən iki ay bundan qabaq dedim, vəziyyət pisləşir. Bu gün də deyirəm, bundan artıq daha da gərginləşər. Həddindən artıq. Yəni, yaxşılıq söhbəti qutardı. 5 yerə söz veriblər. Və onlar artıq bu 5 yerin qabağında seçim eləməlidir. Buna eğer kimse söz veribsə deməli ağlı yoxdur da. Sən necə söz verə bilərsən, necə seçim elə bilərsən ki sən kimsə nəsə seçim elə bilərsən ki azıq regionun böyük-böyük dövlətləri var. Bu 91-ci ilə baxmayın da 91-ci belə idi ki SSRİ təzə dağılmışdı. İranda da ki müharibədən təzə çıxmışdı. Hələlik Avropa işləyir də Türkiyə ilə. İndi dövrən dəyişilib. İran həmin İran deyil. Rusya həmin Rusya deyil, maraqlar dəyişilib, Amerika bugünləri zəifləşib, Avropanın pozisiyası zəifləşib, bu dövrün dəyişib, sən necə söz verə bilərsən? Və bununla da, həm də ki... Bu onların dayazlığını göstərir də, uzaq görənlik, onlar uzaq görən deyilir deməli. Deməli, bunlar bunu sübut edir ki, bunların dövlətçiliyində təcrübəsi yoxdur, bunu sübut edir. Və bir də onların... Bu Ermənistanla İsrail'in son zamanlar bilirsiniz de yaxınlaşma, istiləşmə, yaxınlaşma məsələsi var. Bu da bunu göstərir ki, Azərbaycanın vəziyyəti biraz da ağırlaşacaq. Biraz da ağırlaşacaq. Yox, sual olundur ki, səbəb nədir? Onlar özləri bunu düşünməlidir. Mən demək istəmirəm səbəbi. Yəqin İlham Aliyev bilirdi, desin, mən elitadan danışıram. Onlar başa düşməlidir ki, niyə bir vəziyyət bugünə niyə düşdü? Mən buna cavab vermək istəmirəm. Onların ağlı varsa, onlar düşünməlidir, səbəb. Amma səbəb dərindir, çox ağırdır, düşünməlidirlər. Nəyə görə nazirlər öz uşaqlarını göndərilir Avropaya? Bunlar vaxtı düşünməlidir. Buyurun. Rusiya dağılacaq, İran dağılacaq mövqeyi və bu cür onların siyasi məddaxları, siyasi
icmalçıları baş, insanların başlarını xarab elədilər. Və Azərbaycan da Rusiyaya və İrana güvənmək əvəzinə, yəni öz qonşularına elə bir hesab elə ki, sən sağ qulağını tutmaq istəyirsən, bu yandan əlini aparırsan, nə qədər çətindir bu, bəzi halda heç alınmır insanda. Buna görə Azərbaycan öz seçimində əlbəttə ki, çox səhvlərə yol verdi və öz inamını, yəni o qonşularının inamını itirdi. Bu çox... Ermənistan bu vəziyyətdə daha doğru seçim etdi. Sizə, bunlar sizə nədir? Bəli, Ermənistan, əlbəttə ki, mən həmişə bu məsələni demişəm. Maralı ondadır ki, Ermənistan Hristiyan dövləti olaraq onlar çox müstəqil xarici siyasət aparırlar. Onlar heç vaxt, fikir verin, onlar heç vaxt anti-İran bir addım atmırlar. Bəli, bəli, bəli. O demək deyir, İrana qorxurlar, ha, xeyr. Ağıllıdırlar, pragmatiklər. Əslindən erməni lobbisi çox güclüdür və İranı kömək ediblər. İran sanksiya altında olanda erməni lobbisi bütün dünyada onlara kömək edib. Və hətta Rusiyada da, siz baxın da bugünlər əsas İranı müdafiə edən jurnalistlər olsun, lobby olsun, ermənilərdir. Faktor da bu görürsün. Bəli, bəli, bəli. Eyni zamanda Rusiyada, eyni zamanda Rusiyada qarşı. Amma nəyə görə? Çünki ermənilər ağıllıdır, onlar tarixi görürlər, onlar bilirlər ki, İran qədim dövlətdir. İranı İskəndər dağıda bilmir, gəlib, gəliblər İrana. Amma İran mədəniyyəti onları əhr edib. Bu müvəqqəti dövlət deyil, bu dövlətlə din tapmaq lazımdır. Bəli. Və bu dövlətlə din tapıb dostluq eləmək lazımdır. Eyni zamanda Rusiya ilə Amerikanın cəmi 200 il tarixi var da, heç bilinmiriz ki, sabah nə olacaq və ya o birisi. Və Avropalılar da ki, Avropalılar da ki, bu siyasəti bəyəniblər. Çünki əgər sənin dövlətinə hörmətlə yanaşan bir dövlət, bir xalq, sənə heç vaxt deməz ki, sən qonşularla köbutluq elə, qonşularına qarşı hörmətsizliyə elə. Və biz bunu özümüzdə gördük ki, Azərbaycanda o qədər qudurmuşlar. Yəni İrana qarşı o qədər düşmənçilik mövcudu. Hətta talışları vurdular. Bəli. İrana görə, İran dili olduğuna görə. Rusiyaya qarşı nələr demirlər? Gördünüz də, hətta mahnı seçimləri. Bəli. Rus, fars, erməni oldu türkü düşməni. Bunlar türkü düşməni. Bəli, bu dəhşət yaxşı. Sabahları deyək ki, buna nə cavab verərsiniz? Bunun adını nə qoyarsınız siz? Vatikan kimi qlobal bir mərkəz, özünüz gördünüz ki, İrana dəstək elədi və İranın bütün siyasi mövqeyini bəyəndi. Bu nə deməkdir? Bunu Gəlham Əliyev bilmir. Yəni, sizcə Vatikan... Bunlarda fərasat yoxdur. Sizcə Vatikan belə niyə elədi, sizcə? Vatikan gözəl başa düşür ki, dünyada dini mərkəz, ideoloji mərkəz. Biri Vatikandır və eyni zamanda Şərqdə İrandır. Bilməm, bunu əgər başa düşən adam başa düşür, Şərqdə İrandır. Ümumiləri İranın dini rəhbəri, yəni dünyada bir axsaqqallardan, dünyada söz sahibi olan axsaqqallardan biridir. Həm də ki, Şiyə alimlərinin mərkəzi. Bəli, Şiyə alimlərinin mərkəzi, həm də ki, dünya axsaqqallarından biridir. Bəli, bəli, bəli. Vallahi billahi sizə deyirəm, məsələn ki, İran gördünüzə İraqda Amerika bazasını vurdu da. Bunu ayrı bir dövlət eləsəydi, indi dövləti yer üzündə silmişlər. Bəli. Mən səhiqəti deyirəm. Və İran gəmiləri göndərdi benzini Venezuela'ya da. Bəli. Gördünüz mü keçdiydi? Bəli. Rəhbər dedi, çıxdı, nə dedi? Dedi, Amerika qalat edir. Yola salın. Bu, yəni bu hörmətdir, bu qazadır. Bəli. Başa düşürlər İran kimdir? Bu günləri götürüb bu dövlətə qarşı hörmətsizlik eləmək və yaxud bu günləri Rusiya qarşıma baxıram. Bunlar Rusiyaya qarşı təzə bir partiya çıxıb, bayanət verib, Turan partiyası da nə idi? Bəli, bəli. Nə oyunlar çıxırlar, yaxşı, siz buna savun, nə cavab verəcəksiniz? Siz heç olmasa düşünürsünüz, Türkiyə sizə neyə bilər ki? Siz məsələ bundadır və istəyirlər hələ həyatsızcasına dedirlər ki, biz Türkiyənin tərkibinə girmək istəyirik. Maraqlıdır, amma talışlar separatçıdır. Ümumiyyətlə, sizə bir dənə söz deyim, İsmail müəllim, sizə elə gəlmir ki, özü komdika. Sizə elə gəlmir ki, İran Azərbaycana çox rəhmlə yanaşır. Çox həddindən artıq. Biz bunu görürük.
Ve siz elə o bayanat demişken, yaxşı elə bir ki yadıma saldınız. Bilirsiniz də, talışlar arasında bu saat Azərbaycanda güclü təbliğat gedirik ya biz müharibə istəyirik, biz Azərbaycanla bir yerdəyik ya hətta bəzi təşkilatlar talış adından və bəzi ləzgilər adından bəyanatlar veriblər, yəni bu biabırçı formada bəyanatlar veriblər ya bunlar gedib dünyanı dağıdacaqlar. Yəni Azərbaycanda hər şey şov üzərində qurulub da. Bütün bunlarla yanaşır. İndinin özündə talış zonasında özündə talış indiyəcən deməyən talışlar peyda olub ki, bu halda onlar artıq talış olublar və talışın maraqlarını artıq onlar müdafiə edirlər və talışın adından danışırlar və hətta bizlərə də söz atırlar ki, sizin talışın adından danışmağa ixtiyarınız yoxdur. Bu məsələlər də var. Buna necə sizin fikriniz? Bilirsiniz, bu adamlar yalancıdır. Bu adamlar tarix boyu talışa qarşı orada yaşayışını, bizim zonada yaşayışını mübarizə aparırlar. İndi də onlar talış deyil və mübarizə aparırlar. Onların məqsədi maskalanıb talışın içinə girmək və talışa qarşı mübarizə aparmaqdır. Biz bu adamların işimiz yoxdur, əlbəttə gözləri bilər. Amma onlar yaddan çıxartmasınlar ki, bunlar hamısı yaddaşlarda qalır. Sabah biz tarix yazanda və yazarıq orada. Bizim tariximizə də yazılacaq. Kəndlər bizim içimizdə yaşayış ya, amma bizim düşmənlərimizə xidmət edib, xalqımıza qarşı xəyanət edirdilər. Sabah adamlar xəcalət çəkərlər. Onlar bizə heç kəs heç elə bilməz. Adi sizə bir misal gətirirdi. Bu Mübariz Məsumov sinəsini dönmürdü millət. Türk geldi, Türk etti, milletçiyem, annemlem, it belə getdi, caravan edik, demirdi. Akıbeti ne oldu? Heç məsəl bu Mübariz Məsumovun akıbetinden nəticə çıxarım. Və bu Türkiyə boyu... heç kəs heç nəyə bilməz, əziz tamaşaçılar. Kim nə deyir, qələt edir. Vallahi billahi deyirəm. Bizim belimiz, başımız bağlıdır Allaha, belimizlə ki, böyük dövlətlərə bağlıdır. Mən bunu tam sizə səmimi deyirəm. Ay kimsə nə qələt edir, kimsə nə dedi? Bu nağıldır, gedib bu nağılları evinizdə körpələrə söyləyin. Camadın başımı aldatmayın. Talışlara deyirəm, ağzı başına yıxın. Öz körpələrinizin həyatınızı düşünün. Uşaqlarınızın gələcəyi düşünün. O adamlar özləri sizi yalandan döyüşlərə göndərən, sizi yalandan aldadan adamların balaları Moskvada, Sankt-Peterburqda, New Yorkda, Parijda, dünyanın ən gözəl ölkələrində bütün ali məktəblər oxuyurlar, yaxşı diplomlar alırlar və gəliblik vəzifələr alırlar. Siz bəs, hələ siz Lənkərana bir baxın Lənkərana, Lənkəranda büdcətdə sizi götürürlər işə. Orada nəticə çıxarın, aldadırlar sizi, ağlınız olsun. Bu çayxananın bu axmaq-axmaq sözlərinə qulaq asmayın. İsmail müəllim. Heç mənə yox, öz beyninizlə fikirləşin, düzdür ya yox. Onu fikirləşin. Öz ballarını göndərirlər oxuturmağa. Ama talışa deyirlər ki, get. Hansısa nə bilim, avara gör bu çayxana var görləri. Gelib talışa təbliğat aparır. Adam bunu görür. Sizin yadınıza salmaq istəyirəm. Bir demişkən istəyirəm sizin yadınıza salın ki. Bunlar Türkiyə bayrağını götürüb. Çıxıblar bizim zona talış zonasında. Təbliğat aparır. Ya Hüseyin. Yaxşı, ya Hüseyin adını deyirsən və Türkiyə bayrağını qaldırırsan, ya bir Qarabağ bizimdir, ya biz gedib döyüşərik. Gedib döyüşənin qabağını heç kim ala bilməzdir. Kim gedib döyüşür? Bu meydan, bu şeytan necə deyərlə, gedib vursun. Yaxşı, bu Türkiyə bayrağı nə deməkdir? Türkiyə bayrağı nə deməkdir? Bu Azərbaycan, əgər Azərbaycan Respublikasıda bunun öz bayrağı var, hərçənd ki, o bayrağın özü də, o bayrağın özündə talışlara aid heç bir nə rəng var, nə rəmz var. Siz əmin edin ki, bu Türk bayrağına görə var, onlar masuliyyət taşıyacaq. Biraz səbr edin. Biraz səbr edin görəsiniz, Türk bayrağına görə onların başına 10 yıllar gələcək. Bunu məsəl edirəm. Biraz səbr edin. O adam olacaq, yalandan Türkiyəni söyləyəcəklər. O, həmin o adamlar. Biraz səbr edin, baxarsınız.
Bunun akıbetine bakırsınız. Bir de bir o məlum video çar ki var, onu kəsiblər, onu montaj ediblər. Sizin aklınıza gəl, siz orada demişsiniz ermənilər bizim, elə bir ki elə ermənilər bizim düşmənimizdir. Erməni gəlib Lənkəranda, Masalıda, ümumiyyətlə Talışlanda heç kimi öldürməyib. Müharibə eləyib kişi kimi üz-üzə, deyanım sizinlə müharibə eləyib. Gedin müharibə eləyim. Sizin əsas düşməniniz sizə artıq 30 il ağalıq eləyəndir, sizin milyonçunun dilənsi oğluna çevirib. O istərdim ki, o barada da deyim ki, onu... O video çarx haqqada, orada məni göndərdilər, çoxlu adamları göndərdilər, məni də göndərdilər, xeyli gündüm mən. İstədim, bir an onu səhifamda qoyum, sözün doğrusu, o videonu. Qoyum, göründüm, dedir, qardaş, orada nə demişəm, bunu təkrar edeyim siz sütlə. Qardaş, mən orada demişəm ki, o videoda, əvvəla o videonun həqiqi videosunda uzundur, başlayıb bir saatdir, başqa şeydir. Burada kəsimlər, doğrayımlar, 2-3 tane söz yığındır qoyulur orada. Hə, İlham Aliyev, Talışlar İlham Aliyev, Ali de girovdur da. Bəli. Bu çoxu mənədir. Girov deyil, qardaş. Neçə aydır sizi salıb evin içine bu istidən. Yeməyiniz yox, içməyiniz yox. Hələ üstəlik polis gəlir sizin arvadınızın yanında. Yataq odağında. Lüt götürüb aparam. Bakın, girov deyil. Sizin hala üzünüz ağramır bunu bana nasıl edeyim ya? Günü değil. Bu bir. Siz ne günde size de bana mektupları geldi. Yazık ki mektupları geldi ki yoldaş Şabanov, Cenab Şabanov yalvarırım size, hayş edirəm. Sesi çıxardım bizi küçelerde tutup iştaf edirlər. Günü değil biz. Ağır ben sesimi çıxardımdı. Bu bir. İkincisi var Rusya devleti memuruyum. Benim için farkı yoktu. Kim olsun millettir. Böyle. Biz vatandaşıq, biz yeri gelmişsən məclislərdə bir stoda otururuq. Bəli. Bunu sənə nə? Bunu sənə aidiyyəti. Mənim dostum Erməni ola bilər, Gürcü ola bilər, Yahudi ola bilər, Sigan ola bilər. Sən kimsən var ki? Siz kimsiniz, mənim işimizə barışırsınız? Sizə möhtərə kim verib? Siz nə deyək, oxusun zamanlar, baxırın bu Azərbaycan bir şey. Allah'ın düz bunlar artıq öz hissiyatını itiriblər. Siz artıq siz demeyin, siz indi Rusiyanın daxil işlerine karışırsınız da şey. Bu ne demektir? Siz kimsiniz? Size bu ihtiyarı kim verir? Kimle otururam, kimle dururam? Size ne? Yok, sadece olarak bunlar bilirsiniz bütün öz... Biz bayağı dedim oğlum, müeyyen şahsa xayiş yolunu bize ki, biz hatta istedik Azerbaycan'ı saxlayaq. Federasiya kimi saxlayaq. Hatta biz ermenilerle ne kadar danışdıq apardıq. Hatta təklif olundu ki, bu Stepanakert'e bilirsiniz de, Şuşa türmesinde iki Azerbaycanlı yoktu o. Bəli, bəli, bilgiyem gibi. Bunları alıp göndere, hatta bunlar oldu. Bəli, bu söhbət oldu. Biz elədiyik, bize sağ ol demək əvəzində, ne axmaq hərəkətlər edilir. Bunlar səviyyədir de bu. İlham Əliyev dediği, dedim, bunlar deyirlər, biz müharibə, ama 150 dəfə, o həqiqəti deyir de. Səviyyə budur. Çünkü İlham Əliyev bu səviyyəni bilir. O öz nifrətini bildirdi, söz yox. Biz Azərbaycan xalqına nifrətimiz yoxdur, Azərbaycan xalqı bizimlə... Yox, biz nifrət eləmirik, nifrətdən getmirik, səviyyə sayılır. Canı bir xalqdır. Hamımız bir-birimizə yaxınıq, qovumuq, dostuq, müsəlmanıq. Ondan əlavə biz bəşər övladıyıq. Kimliyini asılınlar, biz bütün bəşər övladına böyük ehtiramımız var. İnsan gərək öz səviyyəsini gözləsin. Bu bir, həm də ki... Yox, bütün bunları təşkil edən Azərbaycan Dövlət Təhlükəsizlik Orqanıdır. Onlar qələt edirlər, başını divara vururlar. Bax, görün. Onlar bunun cavabını verəcəklər. Bunlar o qədər... Siz kimsiniz, mənim işimi qarışırsınız? Bunlar o qədər, İsmail müəllim, öz... Bilirsiniz, bir cür səviyyə var da, forma var da. Özlərini o qədər bunlar, nə bilim, necə hiss edirlər. Bir talış, bir məqala yazır. Məqala yazır və pantürkçülüyü orada belə də öz fikirlərini yürüdür ki, bütün bunlar tökülüşürlər, o, valla mən bilmirəm bunu nə tərdiyim, o ölü leşə, o kaftarlar yığışarak onu parçalamağa. Ucun yığılışırlar, istəyirlər ki, bunu parçalasınlar, sən bunu niyə yazmışsan? Amma digər səhərdən axşamacan bu pantürkçülük təbliğatını aparanlara gözün üstə qaşın var deyən yoxdur. Bax bu məsələlər var. Ev yoxdur. Qaşın üstündə də deyən olacaq, gözün üstündə də deyən olacaq və onların cəzasını verənlər də olacaq. Səbr edin biraz. Hər şeyin vaxtı var. Biraz qalın, biraz səbr edin. Sizin yadınıza bir söhbət. Xahiş edin, bu barədə danışın. Artıq bizim söhbətimizin sona çatma məcrasıdır.
Mən onu yaxşı bilirəm, çox yaxşı bilirəm. Mənim yanımda da olub və onsuz da bilirəm. Sizə neçə dəfə zəng edə bilər Moskvadan, başqa-başqa yerdən Azərbaycanlılar. Ya siz onları talış kimi qələmə verəsiniz, onlara arayış verəsiniz, onların problemləri var. Və hətta ermənilərdən xahiş eləmişsiniz. Onlar deyiblər ki, ermənilərdən xahiş eləyin, falan işimiz var, falan işimiz var, yola qoysunlar. Siz bunu eləmişsiniz. İnsaniyyət xatirinə, yəni biz bir ölkədə anadan olub. Vallahi, bu barədə də bir kəlmə deyil. Hətta məhkəmə işi olur, bana zəng edir, vermişəm bir kağız, yazılım gəlir, kömək eləmişəm. Nə qədər adamlar mənə zəng edir, heç talış bizim son ailəti yoxdur, mənə sonra demir ki, bu rayonlar talışdır. Heç demişəm, hər şeyim yoxdur, bizim talışlardır. Nisəsi gəlib, deyirlər ki, o filan kəs orada, dey, Uralda, nə bilim, Sibirdə, burada filan kəs ermənidir, onu mənə tapışır. Heç tanımamışam, zəng eləmişəm, xayiş eləmişəm. İndi yalvarıyor, insandır da, yazıqdır. Söz deyirəm, hər şey, siz mənə deyirsiniz, zəng edin, sonra sabah söyərsiniz mənə, şey, sən Allah fikir vermə, siz hələ düz yoldasınız filan. Neçəsinə kağız vermişəm, bu, edir, tanışdır. Həqiqətə sənə deyirəm, ha. Neçəsinə kağız vermişəm, Allah şahiddir. İndisi biz öz insanlığımızı, biz öz vicdanımıza görə, biz bilirik ki, bu millət yazıq, xalq özü məzlumdur. Məzlum xalqın nə günahı var? Biz hamısına kömək edirik. Hə, dünyada gəlir Avropaya göndər, deyir biz. Bəli, bəli, Avropada göndər. Neçəsini göndərdi Avropaya, biz sən müsavatın kağızı ilə gedirlər Avropaya, çərib atıblar. Bəli, bəli. Biz verdik, gedib yer verdilər də. Bəli, bəli. Eləyirik və eləyərik də biz öz insaniyyatımızı həmişə göstərərik. Amma bunlar adamı bıraxır. Məsələ bundadır ki, talış olmayana elə bir şey gəlir, vaxt gəlir ki, elə bir ləhzə gəlir ki, necə deyilər, elə bir dəqiqə gəlir ki, yalvarır ki, mənə bir kağız verir, bir talış kimi. Axı, baxırsan ki, talış sonası deyil, məcbur olsan verirsin, insandır da, kim verirsin. Məsələn, mənə Əlikən Hümmətov bir dəfə dedi, Qallandiyada, Hollandiyada, mənim 500 dənə Avropada sürücüm var. Dedim, necə yəni? Dedi, gəliblər, məcbur olublar, mənə deyiblər ki, mənə kağız verir ki, mən sənin sürücün olmuşam ki, mənə oturum versinlər. Və bütün bunların fonunda, bunların bizə qarşı bir cür özünü göstərməsi, bir cür özünü agresiv göstərməsi və bu nədən xəbər verir, bunu Allah bilir və biz də bunu bilirik. İsmail müəllim, istəyirəm... Bəli, sənin adından nə, sənin işçiləri də gedib? Bəli, bəli, mənə görə şəxsən Avstriyada insanlara oturum verirlər. Yəni, mənlə əməkdaşlıq edən bir əgər insan varsa... Yoxdur, halal xoşları olsunlar, nərman edib, yoxdur, bizim əlimizdə gəlirsə, biz pisli eləmirik. Yaxşılıq eləri həmişə, indəsi başı, biz ona görə, Allaha görə edirik. Qəbul edənlər, eləyənlər, eləməzlər, Allah özü bilir. Şükür Allah. Bununla yanaşı, bütün bunların fonunda biz gördük ki, Azərbaycanda öz vətəndaşına, öz ordusuna, öz hərbicisinə necə münasibət var. Biz bunu İlham Əliyevin şəxsən söhbətlərində gördük. O, heç o şəhid olan generalın Polad Həşimovun Allah rəhmət eləsin adını çəkmədi, nəinki hətta onun dəfninə getmədi. Amma Ermənistanda biz tam başqa bir mənzərəni gördük. Nikol Paşinyan, sıravi əskərlər ki, onlar da 6 nəfər ki, ölmüşdür. Onları gəldi bastıranda, onları torpağa bastıranda, onların dəfnində bir-bir iştirak elədi. Və bu da, əziz izləyicilər, əziz qardaşlar, əziz tamaşaçılar, dövlətin, ölkənin, ölkə başçısının, hökumətin öz xalqına, əhalisinə bariz, münasibətinin bariz nümunəsidir. Siz buna baxın, siz pafoslarla yaşamayın. Müharibə aparmaq istəyirsiniz, biz candır da Allah verib, biz də gedib canımızı verərik. Bilərik ki, bu müharibə bir dəfəlik olar. Yoxsa bu 30 ildir bu lakar müharibələr bizim övladlarımızı əcdaha kimi qırır, məhv edir. Bunun axırı nə qədər olacaq? Nə qədər, nə vaxtacan yaşayarsınız, qazanarsınız və övladlar üçün vayinli bilet, hərbi bilet almaq üçün pul yığarsınız. Bu cür də ölkə olar, bu cür də vətən olar. Ona görə mən bütün bu sözləri, bütün söhbətləri eləyəndən sonra istəyirəm ki, bugünkü verilişimizin axırıncının notunu siz notunu yazsınız, söhbət eləyəsiniz və insanlara öz sözünüzü, necə deyərlər, bugünkü söhbətimizin məcrasını deyəsiniz. Bununla da söhbətimizə yekun vuraq. Talış şey yazıb, hocam, cədiyəm. Hansı dildə istəyən ilə? Şirə çəmə əzizə bulun, çəmə toluşa bulun. Ümumiyyətlə,
müharibə məsələ Zabir Bolyovici, müharibə başlamış babi Miradişisi, diyorsa hani Azərbaycan Ermənistan'da abini. Bu bütün Qafqazda yılı qırğı niyə babini? Ama ne pilamoniya ve egini, diyorsa xıdı kubuk eki ne bu? Ama mən de Qafqazda forma dəyiş babi. İşten bazen, çünkü amaçı Vistu Hafsuri müddətdə çamaq xalqı kimi xeyr işinə gindi. Çok asın vicini, əlmuşun halduni, var dövlət uçub vardı. Asas abi ki, cemaat izin buyurun. Ama ne bu işte hangi gelip kubu vidamon? Ön hadise, ön fırsat. Sasur da iki regionda. Çama hal, ömü istifada bıka, bu işte hangi, bizim bardışı. Nasıl hangi, ün aşağı, başı, çama balon, babam basker. İkinin gelip metun daro bakan, çese ben gelip bari akşamadın. Hadi abi, davo edes vidan ya. Evet, onun ne bu diye, ama bir iyi babamın. Toluş bay benim milleti işte sübüt bıka. Çama babi devlet madaratı bu babi, çama halk babi idara babi, çama babi deputatı bu babi. Hatta ama apim onu ki, çama teklif verdi mi Azerbaycan'ı o kadar on federal devlet babi, çamanın nümayendim babi, on ve piyamını, hatta ama piyamını Ermanina davat bakamın, Karabakya davat bakamın. Abi binden işe bu baba kıskamış birden haştanın, çünkü avun işten kardeşinden in, babanın haştanın. Babanın imkanından in ki ama Karabakya Ermanina sadukamın. Dekili bir ama bastı bu kordu. Çünkü baba Rusya'nın kumati kordu, İran'ın kordu, Fransız'ın kordu, Amerikan kordu. Ama babun hiç kesinlemiş bedeni. Bu bakar mı? Ama dızın da. Babun, bu bakar da ne oldu? Bu da babun ama dızın. Ama hiç Amerika senatör bu da gavun dızın. Almanya safir bu da bu dızın. Niderlandi deputatı bu da bu dızın. Babun hiç kes bu bakar da ne? Ermeniyen babun bu bakar da ne? Bu baba bu denge iş babalı değil. Bu çoğunun bekardan. Ama da bu çelik ve İngilizce konuştum. Ama baba bu bakar da. Ama ne piyamını da şampanla av? Gasu kurdu da, çamay diski ön çömçül becer oyunu bekardan işten bazen. Çımı şina hal, ve turşi hangi ziyalı müracaat kardan. Turşi hangi talişma cavdeyim. Çiz kardım bakanım. Paşma bıvdım. İlham Ali bedeni iki bide bu büyük. Ömün bir yaşı başı. Öy ısa başı, sori, sori nim, haksu besi. Şıma kabadu kardan, şıma masuliyet. Bak, şıma masuliyetlik vitiyazın. Şuman vuttum, pişum mavdim baba şuman dedi. Şuman masmiyle dedi ki vitesin yok. Ki çi oyununuz bekarda bak halki karşı, konca çi operasyon bana ama mazın namut. Hemen tam masmiyat şuman geldi. Sağ bulmadan salım atmadan. Şuman başka adam. Çok sağ ol İsmail Mellim. Yani ben İsmail Mellim'in dediğini, elbette ana dilinde, talışında dediğini, Azerbaycan dilinde kısa olsa 2-3 cümleyle size çattırırım ki, Azerbaycan dövlət ki deyir ki, Qarabağ problemini həll edilən bu yalan bir sözdür. Ona görə ki, biz neçə dəfə onlara çıxmışıq, demişik ki, gəlin bu problemi həll edək, bu problemi həll eləmək üçün erməniləri də çağırırıq və qərb dövlətləri də bizə inanır, yerli, demək, region dövlətləri də bizə inanır. Onlar bütün bunları hamısı yalan xətirinə, söz xətirinə, söz güləşdirmək xətirinə deyirlər və onların Azərbaycanı demokratik bir respublika görmək üçün fikirləri yoxdur. Və çox əfsuslar olsun ki, Azərbaycanın gələcəyi artıq çox böyük bir sual altındadır, yəni bir dövlət kimi. Bu da bütün Azərbaycanda bu 30 il müddətində rəhbərlik edən bu siyasi rəhbərlərin səriştəsizliyi, naşılığı və siyasətdən çox uzaq olduqlarının uzbatındadır. Allah təala bütün insanları var eləsin, Azərbaycan xalqını da var eləsin, amma çox əfsuslar olsun ki, Azərbaycan xalqı öz seçimində, yəni seçimi yoxdur, seçimində yanılıb və ona rəhbərlik edən bu 30 ildə Əliyev klanı Azərbaycanı tarımar edib, xaraba etmişdir və Azərbaycanın gələcəyi böyük bir sual altındadır. Bununla da bugünkü söhbətimizi başa çatdırırıq. Sağ olun, hatırladık ki bizim bugünkü konağımız Rusya talışlarının lideri İsmail Şabanov idi. Sağ olun. Sağ olun.